Instagram'da, YouTube'da, Facebook'da məni izləyənlər diqqət ediblər yəqin ki, mən hər hansı bir sertifikatı, hər hansı bir sənədi paylaşanda orada Abdullah adımla paylaşırdım. Çünki mənim adım Abdullah idi sənəddə və adımı dəyişdim. Niyə dəyişdim, bunu izah eləmək istəyirəm və necə dəyişdim, hansı green kartım ola-ola, hansı prosesləri keçdim, bunu növbəti videoda izah eləyəcəm. İlk öncə yəni adımı doğulduğumdan bəri sənəddə nənəm Abdullah yazıb. Bu da mən doğulmadan öncə ölən əmmin adı. Və bundan sonra mən Abdullah kimi sadəcə məktəbdə, universitetdə, əsgərlikdə, universitet dostlarım, sinif yoldaşlarım tərəfindən Abdullah olaraq çağırılmışam. Amma nənəm özü də qarışıq. Bütün valideynim, yəni qohum əqrəbə həmişə Turqut deyiblər. Yəni hal-hazırda da zaten Turqut deyirlər. Adımı dəyişməyimin əsas səbəblərindən biri buydu. Çünki zaten məni Turqut çağırırdılar. Sadəcə sənəddə fərqli yazılmışdı. Bundan sonra Amerika, yəni bu mənim üçün əslində heç bir problem yaratmadı. İki adla məncə Azərbaycanda tək mən deyildim iki adı olan. Yəni çox adamda bu şey mümkündür. Yəni belə bir şey olur. Belə hallar olur. Sadəcə mənə problem yaşadan bu ad Amerikada oldu. Çünki bu adın Amerikada çağırılması bir ərəbi çağırmaq kimidir. Hətta yəni kimləsə tanış olursan Abdullah deyəndə elə bilir ki, mən ərəbəm. Başlayır ərəb dilində danışmağa. Birincisi, mənim ərəblərə qarşı o qədər də istiqanlı deyiləm, tam səmmi deyim. Çünki bunlar natəmiz millətdir. Həm natəmiz, həm mədəniyyətsiz, hörmətsiz, belə əksəriyyəti belədir. Mən bunu özüm, yəni, Doha'da, Qətərdə olanda da, Bayda və digər şəhərlərdə olanda da, Dabidə olanda gördüm. Nəysə, bu qədər önəmli deyil. Amerikada da ərəb milləti o qədər hörmətli görünmür. Elə bilirlər ki, Abdullah adı deyəndə deyil, atanın neçə arvadı var idi, nəm özün neçə dəfə evlənəsən, nə bilim. Yəni, sən fərqli-fərqli, çox çirkin bir ifadələrdir. Əslində, zarafat yana deyirlər, amma istər-istəməz qəbul olunacaq bir şey deyil. Bu, ərəb mədəniyyətindən gələn bir şeydir. Bu arada tam, yəni, kiməsə yanlış anlaşılmasın. Çünki ərəb və müsəlmançılıq fərqli şeylərdir. Yəni, bunu qarışdırmayın. Yəni, mənim sözüm ərəb olmasınadır. Müsəlmançılıqla heç bir əlaqəsi yoxdur. Digəri, ərəblərin burada, yəni, əksər ərəblərin burada terrorist kimi, yəni, Temboldə sonu Lah, məsələn, məndə Abdullah, Abdullah idi, heç kim Abdullah demirdi, Abdullah deyirdi zaten. Və bunun Hizbullah, nə bilim mən, o birisi, bu birisi, burada terrorist cəmiyyəti kimi insanların düşüncəsində var. Çünki bunlar elə bilir ki, yəni, o Middle East, yaxın şərqdən gələnlər, orta şərq, Middle East-də orta şərqdən gələnlər, bunlar hamısı terrorist olur. Bunlar elə həqiqətən o şeydə düşünürlər. Hamısı yox, yəni əksəriyyəti terroristdir, nə bilim mən. Ən azından o terroru görmüş birisidir, belə bir şey. Zaten Azərbaycanı da tanımırlar. Bir başqa bir əziyyətim var ki, öz ölkəni tanıdasın orada. Yəni, bu da bir zülümdür. Ona görə qərar verdim ki, elə ən yaxşısı dəyişim. Zaten mənim adım var. Yəni, yeni bir ad tapmağa ehtiyac yoxdur. Öz adımı dəyişim. Yəni, öz adımı qoyum da, yəni sənəddə. Qərar verdikdən sonra zaten prosesi bundan sonraki videoda izah eləyəcəm. Amma əsas mənim məqsədim, yəni adımı dəyişməkdir məqsədim. Dediyim kimi, birincisi, bu hal-hazırda adımın zaten Turqut olmasıydı. Yəni, doğuşdan bəri mənim valideynim, qohum əqrəbə, dost tanış, yəni böyüdüyüm dost tanışım. Hamısı zaten mənim Turqut kimi çağırırdı və sadəcə məktəbdə, universitetdə Abdullah kimi çağırırdılar. Bu qədər. İkinci videonu prosesi izah eləyəcəm ki, Amerikada yaşayanlar kimsə adını dəyişmək istəsə, çünki mənim kimi bir başqa bir dostum da var idi, Kaliforniyada olanda, ona soyadı Allah verdi ev idi, adını deməyəcəm. Onun soyadına görə prava vermirdilər. Araşdırmaya getmişdi onun soyadı ki, sənin soyadında nəsə qaranlıq qalan şeylər var, onu araşdırmalı falan filan. Yəni, real bir şeydir, özünü danışdığı şey deyirəm. Görsə, komment yazar. Zaten videomu izləyirdi, sən beləməmsin. Belə, yəni, adla bağlı ola bilər ki, gələcəkdə Green Card qalib udanlar və ya hal-hazırda Amerikada yaşayıb adla bağlı problem yaşayanlar adını bu şəkildə dəyişəcəklər, hansı ki, bundan sonraki videoda çəkəcəm.
yəni nəzərdir proses və mən bunu artıq dəyişmişəm və green kartımı almışam. Bu arada green kartı alanda yenidən 10 illik green kart verirlər. Belə, çox sağ olun videonu izlədiyiniz üçün və əgər bəyəndinizsə, əməyə hörmət olaraq bəyənməyi unutmayın. Sağ olun.